Qusar Dövlət Ləzgi Dram Teatrının kollektivi Mədəniyyət və Turizm Nazirliyinin təşkilatı dəstəyi ilə hər şənbə günü şəhərin Mahmud Əbilov adına mərkəzi meydanda səyyar tamaşalar təqdim edəcək. Qusara gələn turistlər, eləcə də yerli sakinlər üçün nəzərdə tutulan maraqlı tamaşaların təqdimatı iyul ayının sonlarına kimi davam edəcək. Tamaşa zalında 300 nəfər bir tamaşaya baxırsa, amma səyyar tamaşalarda 3000 nəfərə qədər, 2000 nəfərə qədər tamaşaçı cəlb olunur. Ən azı 22 nəfər aktyor heyəti ilə olacaq, amma texniki heyət, bədii heyət hamısı o teatrın, nümayiş olunan vaxtı öz yerlərində olacaqlar. Nümayiş etdirilən tamaşalar arasında Əbdürrəhim bəy Haqverdiyevin Pərcadu, Asəf Mehmanın Sədəf, Hüseyn Balamir Ələmovun Xəcalət, Əhməd Orucuoğlunun Nənənin Kələyi və başqa səhnə əsərləri var. Teatrın kollektivi iyun ayının əvvəlində qonşu Dağıstan Respublikasında qastrol səfərində də uğurla çıxış edib. Yaxın vaxtlarda, yəni Qusar Dövlət Ləzgi Dram Teatrının bu kollektivini Mahaçqala şəhərinə və Dərbənddə iki tamaşa ilə yəni təzədən bir bizi dəvət edəcəklər. Teatr sevərlər Qusar Dövlət Ləzgi Dram Teatrının kollektivinin tamaşalarını şənbə günləri axşam saat 8-də şəhərin mərkəzi parkında izləyə bilər.